Qaraxanlı YouTube TV YouTube kanalı təqdim edir. Layihə rəhbəri və müəllif, jurnalist, şair Yunis Qaraxanlı. Ziyalılarımızı Tanyaq və Tanda rubrikası efirdədir. Salam, dəyərli izləyicilər. Bugünkü rubrikamızda haqqında söhbət açmaq istədiyimiz şərəfli peşənin sahibi, Bakının Nizami rayonunda yerləşən Namiq Həmzəyev adına 238 nömrəli tam orta məktəbin tərbiyə işləri üzrə direktor müavini Heydərova Rühəngiz Hüseyin qızıdır. Rühəngiz Heydərova 9 sentyabr 1977-ci ildə anadan olub. Əslən, Qərbi Azərbaycandandır. Bakı şəhəri Nizami rayonunda yerləşən 129 nömrəli orta mütəhsil məktəbində orta təhsil, 1995-1999-cu illərdə Azərbaycan Dillər Universitetinin İngilis Dili Fakültəsində ali təhsil alıb. Pedagoji fəaliyyətə 1999-cu ildə İngilis dili müəllimi kimi başlayıb. Hal-hazırda Bakının Nizami rayonunda yerləşən Namiq Həmzəyev adına 238 nömrəli tam orta məktəbdə tərbiyə işləri üzrə direktor müavini işləyir. Rühəngiz xanım 24 ildir ki, bu şərəfli peşəni ləyaqətlə davam etdirir. Rühəngiz xanım bir sıra tədbirlərin təşkilatçısı və iştirakçısıdır. 2018-ci ildə Biosfer İctimai Birliyi ilə məktəbin birgə layihəsi olan az təminatlı ailələrdən olan uşaqlar üçün şəxsi inkişaf məqsədi ilə təlimlərin keçirilməsi layihəsi, 2021-ci ildə Türkiyənin Çanakkale şəhərində 75 yıl adlı ibtidai məktəblə qardaş məktəb layihəsi, 2022-ci ilin oktyabrında Nizami rayonunda Vətən Müharibəsi şəhidləri Anar Qumaşovun və Leytinant Teymur Məcizadənin anım tədbiri, 2022-ci ilin dekabrında Ulu Öndərimiz Heydər Əliyevin anım tədbiri, MOK və OSEP'in layihəsi çərçivəsində təşkil olunmuş tədbirlər və başqa tədbirlərin təşkilatçısı və iştirakçısıdır. Rühəngiz Heydərova bu gün də öz peşəsinin üzərində çalışır, bilik və təcrübələrini artırır. Biz də sözün əsl mənasında ən yaxşı müəllim, təcrübəli pedaqoq, çox hörmətli Rühəngiz Heydərovaya şərəfli peşəsində yeni-yeni uğurlar arzulayırıq. Dəyərli izləyicilər, ziyalılarımızı Tanyaq və Tanda rubrikasında gələn görüşlərə dək. Sağ olun.